Azərbaycan Media Group Bizim TV və Fashion TV-nin təşkilatçılığı ilə dövlətə dəstək hər kəsə örnək layihəsinin əzində keçirilən FM nömrə 1-2019 fotomodel yarışması uğurla sona çatdı. Layihə başlandığı gündən final gününə qədər layihə rəhbəri model Aytən Quliyevanın nəziyyəti danılmazdı. 20 az yaşlı və 20 böyük modellərin iştirakı ilə keçirilən yarışmanı layihə rəhbəri Aytən Quliyeva uğurla da başa çatdırdı. Yarışma iştirakçılarının əvəzləndirilməsi üçün onlara müxtəlif təltifnamələr və hədiyyələr təqdim olundu. Yarışmada birinciliyin sahiblərindən xanımlara tac lent və yarışmanın sertifikatı, bəylərə isə kubok lent və yarışmanın sertifikatı təqdim olundu. İlk beşliyin sahibləri diplomlar, nominasiyalar və lentlərlə, digər iştirakçılar isə həvəsləndirici diplom və nominasiyalarla təltifləndilər. Layihə rəhbəri Aytən Quliyeva isə Bizim TV və Fashion TV-nin təsisçisi Orxan Şahbazov tərəfindən Azərbaycanın birincisi xüsusi nominasiyası və yarışmanın xüsusi tacı ilə təltif olundu. Mən belə bir nüans deyim, Aytən xanım model aləmində, yəni bir çox saytlarda onun yazısı çıxdı. O, bu statla gündəmə gəlmişdi ki, birinci olmağı hamı bacarır, amma bir inci olmağı bacarmaq lazımdır. Və dayan orada. İştirakçılarımın yanında. Bu qar, sətir. Azərbaycanın bir incisi nominasiyası üzrə. Aytən xan, Quliyeva. Daha sonra Azərbaycan Media Group və 10 TV-nin təsisçisi Nuraddin Abdullayev Aytən Quliyevanı Gözəlliyi layihəsi nominasiyası ilə təltifləndirdi. Uğurlarının sayı bitməyən Aytən Quliyeva yarışma günü Gecənin Ulduzu nominasiyası ilə təltif olundu. Aytən Quliyeva. Azərbaycanda sözünü demiş Madem Hanım. Və OMTV-nin rəhbəri tərəfindən təyin olunan orada yazılıb, elə onu deyil. Gözəllik layihəsi. Aytən Quliyeva. Bir daha qeyd edək ki, model Aytən Quliyeva media gündəminə model yarışmalarının birində birinci olmaq asandır, bir inci olmağı bacarmaq lazımdır statı ilə gəlmişdi. Aytən Quliyeva yarışmadan sonra mediaya verdiyi müsahibədə bildirdi ki, yarışmanı keçməkdə məqsədimiz tanınmaq deyil, tanıtmaqdır. Yarışma iştirakçıları hamı qalib olmaq üçün gəlib, amma bunu da unutmayaq ki, qalib bir nəfər seçilir. Yarışmada ədalətsizliyin olduğunu deyənlərə bunu deyə bilərəm ki, ədalət prinsipi Allahın nəzərinə görə olur. İnsan düşüncəsinə görə yox. Yarışmada heç bir ədalətsizlik olmuyor və bu sözü deyənlər bütün yarışmalarda yer tuta bilmədiyi üçün yarışmanı pisləyib gözdən salmaq istəyənlərdir. Və bu acizlikdir. Qarşıdakı planları ilə bağlı məlumat verən Aytən Quliyeva yeni və tam fərqli layihələrin olduğunu bildirdi və modelim sayəsində Azərbaycanda edəcəyi özəl yeniliklərin yalnız ona məxsus olduğunu və ilk olacağını bildirdi.